Gördüyünüz bu ərazilərdən 2 kilometr uzaqlıqda düşmən sərhədi yerləşir. Bizim durduğumuz yer isə hansısa post yox, məhz şagirdlərin təhsil aldığı sinifdir. O sinif ki, avqust ayında atışmaların səngimək bilmədiyi bir zamanda düşmən gülləsinə tuş gəlmişdi. Hələ də atəş səslərinin duyulduğu lövhəsində yazılar yazılmış, divarlarında rəsimlər çəkilmiş bu sinifdə artıq Azərbaycanın qəhrəman şagird və müəllimləri dərs keçmir. Bu insanları ona görə qəhrəman adlandırmaq olar ki, onlar savaşın isti nəfəsini hər zaman üzərlərində hiss etsələr də heç nədən qorxmadan burada təhsili davam etdirirlər. Haqqında danışdığımız məktəb isə Tovuzun sərhəd bölgəsində yerləşən milli qəhrəman Qasım Rızaev adına Hacalı kənd tam orta məktəbidir. Məktəbdə bir canlanma var idi. Müəllim və şagirdlərlə bərabər kənd sakinlərinin də üzündə sevinç hissi duyulurdu. Səbəb isə şahidi olduqları o dəhşətləri, yaşadıqları çətinlikləri bölüşə biləcəkləri 30-dan çox kütləvi informasiya vasitələrinin nümayəndələrinin bölgəyə səfəri idi. Biz onları, şahidlərimiz hepsi sakitləşdirmiş. Onları sakitləşdirib, eyni zamanda atışmaya çox olarsa, uşağı bax, belə dağlanmış ki, dağlarında ki, o aynadan gələn güllə şahları bizə, ona bilər. Ey, biz bir meyko güllə bizə nişan alırız. Məktəbin direktoru Mehriban Rüstəmova deyir ki, artıq dərs vaxtı atışma səslərini eşitmələri onların həyat tərzinin bir hissəsinə çevrilib. Bizim məktəbin şagirdləri bu çətin vəziyyətdə olsalar da, həyatın vətənlərinin enerjiyə yüksəkdir. Demək olar ki, bizim məktəbdə hər il 1, 2, 3, 5 vaxtlərə, ali hərbi məktəblərə uşaqlarımız gəlir. Və uşaqlarımız burada, öz məktəbimizi qurtaran öz şagirdlərimizdir, hansı ki, ali məktəblər, hərbi məktəblərdə oxuyurlar. Onlar da gələndə burada şagirdlərimizdən görüşürlər. Uşaqlarımızı qurtlandırırlar. Bizim məktəb çətin olsa da burada, yəni ki, atışma zonasında yaşasaq da, biz demək olar ki, heç bir vaxt bizim təhsilimiz dayanmayıbdı. Atışmalardan sonra elədir ki, bizim həyat tərzimizə çevrildi. Yaşayırıq dərsimizi davam edin, mədələrimiz dərsi olur, şagirdlərimiz dərsinə gəlməz, dərsi bıraxılır və daim dərslərimiz davam edir. Şagirdlər də döyüşə, torpaqları azad etməyə hazır olduqlarını, hərbi dərslərə necə həvəslə gəldiklərini nümayiş etdirirlər. Təhlükə altında dərs keçən şagirdlərin hərbi hazırlıqlarında qız və oğlan olmaları fərq etmirdi. Qızlar da ən az oğlanlar qədər orduya getməyə hazır mövqedədilər. Şagirdlər arasında ali hərbi məktəbdə oxumaq istəyənlər də çoxdur. Dərs vaxtında açma olmaqda biz koridorun bu yanında postlarını gördüyüz. Biz salaş etsiniz, daha güvənli bir yerlərə keçirik. Sonra açma kəsdik desə, yenə hər kimi qaldığımız yerdən heç bir şey olmamış kimi dərsə davam. Kənd sakinlərinin, məktəblərin düşmənin həmlələrinə baxmayaraq öz torpaqlarında təhlükəsiz, qorxmadan həyatlarını davam etdirmələri güclü orduya olan inamdan irəli gəlirdi. Kiv nümayəndələri də bölgənin ən saylı hərbi hissəsinin əskər və zabitləri ilə görüşüb, hərbi hissənin vəziyyəti ilə yaxından tanış oldular. Növbəti gün daha bir cəbhə bölgəsində yerləşən rayonun məktəblərində şagird və müəllimlərlə görüş keçirildi. Qazax rayonunun Aslanbəyli və Çaylı kəndlərində yerləşən məktəblər də düşmən mövqələrindən o qədər də uzaqda deyillər. Amma buna baxmayaraq Tovuzlar kimi Qazaxlar da mərdlik nümayiş etdirərək kəndlərini qoruyur, gələcəyin əmanət edilə biləcəyi gənclərin təhsildən kənar qalmamalarına çalışırlar. Onlara mütəmadi olaraq hərbi dərslər keçirilir, hərbi sürsatlarla işləmək barədə təlimlər təşkil edilir. Aslanbəyli kənd tam orta məktəbin direktoru Dilqən Məmmədov müharibə şəraitində dərs keçmələrinə baxmayaraq məktəbin şagirdlərinin dərslərdə yüksək göstəricilər nümayiş etdirdiklərini deyir. Məktəb sərhəd kəndində yerləşdiyi üçün biz hər gün mütəmadi olaraq murdar qonşularımızın atəş səslərini işitdik. Bu atəş səslərini işitməyə baxmayaraq şagirdlərimiz müntəzəm dərsə davam edir, müəllimlərimiz təlimi müntəzəm yüksək ağırlıqda davam etdirirlər və bunun nəticəsidir ki, bizim məktəbin göstəriciləri rayon məktəblərin içərisində birinci olublar. Yəni, bu ilki dərsində bizim 9 nəfər şagirdimiz ali məktəblərə qəbul olunur ki, Cəbhəyanı ərazilərə səfərdə iştirak edən Təhsil Nazirliyinin İnformasiya Şöbəsinin müdür müavini Cəsarət Valihov bildirib ki, Təhsil və Müdafiə Nazirliklərinin birgə təşkil etdiyi bu səfərdə
Əsas məqsəd ölkədə informasiya təhlükəsizliyinin qorunması və ictimaiyyətin düzgün məlumatlandırılması işində kütləvi informasiya vasitələrinə şərait yaratmaqdan ibarətdir. Məktəb və kənd icması sanki bir körpü rolu oynayır. Yəni, aqsaqqalı, məktəbin müəllimi bir yerdədir. Yəni, təsir burada təkcə məktəbin ötəsindən buraxılmıyor. Həm də kənd insanları da bu təsiri öz çinlərini hiss edirlər. Yəni, valideynlərin, məktəb icmalarının, yaxud da ki, aqsaqqalarının bərabər işi kimi qəbul olunur. Bu görüş bir daha Azərbaycan gənclərinin, Azərbaycan xalqının hansı şəraitdə yaşamasından, hansı təhlükələrlə üz-üzə qalmasından asılı olmayaraq vətənin keşiyində dayanmağa, Ali Baş Komandanın əmri ilə torpaqları azad etməyə hazır olduqlarını sübut edirdi. Təranə Səfərova, Samir Paşayev, Səs TV, Tovuz, Qazax.